18 yaşlı qız cərrahiyyə əməliyyatından sonra vəfat edib. Hadisənin Zərdəb rayon mərkəzi xəstəxanasında baş verdiyi bildirilib. Belə ki, Zərdəbin Qoruqbağı kənd sakini Qarayevə Aytən Ramil qızı axşam saatlarında özünü narahat hiss edib və o, Zərdəb rayon mərkəzi xəstəxanasına aparılıb. Ağır vəziyyətdə apendisit əməliyyatı olunan xəstənin vəziyyəti daha da pisləşib. Yaxınları səhər saatlarında onu Bakıdakı xəstəxanalardan birinə gətirmək istəsələr də həyatını xilas etmək mümkün olmayıb.